Çernobıl faciəsi, Çernobılskaya katastrofa və ya sadəcə Çernobıl. O gecə Çernobılda nə baş verdi? 4 nömrəli reaktorda bir sınaq testi edilirdi. Məsul şəxslərdən Leonid Taptunov, baş reaktora nəzarət üzrə mühəndis, Aleksandr Akimov, 4 nömrəli blokun növbə rəisi və Anatoli Dyatlov, ikinci mərhələnin istismarı üzrə baş mühəndisin müavini, 4-cü reaktordakı testlərin təhlükəsizliyindən məsul şəxs. Onlar bu prosesə nəzarət edirdilər. Sınaq zamanı mübahisələr yarandı. Leonid və Aleksandr israrla deyirdilər, dərəcəni 700 megavatdan aşağı salmaq təhlükəlidir. Dyatlov isə öz prinsipləri üzərində dayanaraq, burada böyük mənəm və dediyimi icra edin deyərək onlara təzyiq göstərirdi. Anidən təzyiq aşağı düşərək 4 nömrəli reaktorda güc artışı baş verdi və partlayış oldu. Ortaya çıxan yanğın Pripyatda daxil olmaqla geniş bir ərazidə radioaktiv sərpinti yaradan atmosferə yüksək miqdarda radioaktiv tozdan ibarət uzun tüklər yolladı. Tüklər Qərbi SSR və Avropanın böyük hissəsinə yayıldı. Rəsmi Sovet məlumatlarına görə sərpinti miqdarının təxminən 60%-i Belarusa endi. Qəzadan 36 saat sonra Sovet rəsmiləri 10 kilometrlik xaric olma zonası yaratdı. Bu, ən yaxın yaşayış məntəqəsi olan Pripyatın 49.000 olan əhalisinin evakuasiyası ilə nəticələndi. Qəza zamanı küləyin istiqaməti dəyişdi. Reaktordan gələn fərqli tüklərin özlərində fərqli radioizotop miqdarlarına səbəb olması, qəza içindəki fərqli elementlərin nisbətən salınma dərəcələrinin dəyişdiyini göstərir. Tüklər və ardından sərpinti yaranmağa davam etdiyi zaman evakuasiya bölgəsi bir həftə sonra 10 kilometrdən 30 kilometrəyə qaldırıldı. Çernobıl şəhərinin özü də daxil olmaqla təxminən 68.000 nəfər də təxliyə edildi. İzolyasiya edilən sərpinti isti nöqtələrin bu bölgə xaricindəki növbəti il araşdırılması və təyini nəticəsində köçürülməyə hazır olan ümumi 135.000 təxliyə nəticəsi ortaya çıxarmışdır. 1986 və 2000-ci illər arasında ən çox kirlənən bölgələrdən ümumi qalıcı olaraq yerləşdirilmiş insanların ümumi sayında təxminən 350.000 olan 3-ə yaxın rəqəmlər görüldü. Qəza dünya miqyasında parçalanma reaktorları ilə bağlı hal-hazırda artan narahatçılıqları dilə gətirdi və xeyli narahatçılıqlar eyni qeyri-adi dizayna diqqət edərkən Çernobılda inşa mərhələsində olanlar da daxil olmaqla yüzlərlə fərqli nüvə reaktoru təklifi sonunda 5 və 6 nömrəli reaktorlar ləğv edildi. Yeni nüvə reaktor təhlükəsizlik sistemi standartlarının bir nəticə olaraq şişirdilmiş maliyyətlər və gedərək daha çox narahat olan ictimaiyyət ilə mübarizədə hüquqi və siyasi maliyyətlər səbəbilə 1986-cı ildən sonra yeni cəhdlərin sürətində enmə görüldü. Qəza, Sovet nüvə enerji sənayesindəki atıllar təhlükəsizliyi mədəniyyəti ilə bağlı narahatçılıqları da gətirdi. Sənayenin inkişafını yavaşlatdı və Sovet hökumətini proseslər haqqında daha az gizli olmağa məcbur etdi. Çernobıl fəlakətinin hökumət tərəfindən gizlədilməsi, Sovet dağılmasına gətirib çıxaran islahatlar üçün yol açan Glasnost üçün katalizator idi. Hal-hazırda Çernobıl və Pripyat şəhərləri bir sükunət içindədir. Neçə illərdir ki, bu şəhərlərdə heç kim yaşamır. Bu yerlərə rəsmi olaraq giriş qadağan edilmişdir. Buraya yalnız xüsusi icazə və radiasiya keçirməyən geyimlə daxil olmaq olar. Buna baxmayaraq bəzi youtuberlər və bəzi jurnalistlər özlərini riskə ataraq burada çəkilişlər aparmışdır. Çernobıl faciəsi Pripyatda daxil olmaqla yaxın ətraf əraziləri viran qoyaraq sözün həqiqi mənasında xarabalığa çevirmişdir. Radiasiyaya məruz qalan minlərlə insan bu hadisədən əziyyət çəkərək əlil formasında yaşamış və onların övladları da bu radiasiyanın təsirindən əziyyət çəkməkdədir. Deyirlər hadisə qaçınılmazdır.
bəlkə bir ehtiyatsızlıq, bəlkə də bir təkəbbür bu hadisənin törənməsinə səbəb oldu. Beləliklə videonun sonuna gəldik. Videomu bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. Hələlik.